Salam, kanalıma xoş gəlmisiniz. Mən Altınay. Hal-hazırda 7-ci sinifdə oxuyuram. Bu kanalda mən Azərbaycan dili dərsliklərində olan qaydaları izah etməyə çalışacağam. Eyni zamanda qaydaların altında olan tapşırıqları da sizlərlə birlikdə həll edəcəyəm. Sizdə hər hansı bir sual yaranarsa, rəylər qisminə yazmağı tövsiyə edirəm. Rəylərinizə mütləq baxacağam və çalışabildiyim qədər suallarınızı cavablandıracağım. Kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın. Bunu etsəniz məni çox sevindirərsiniz. Sağ olun.